Əzizlər, bir dənə şəhərin gözəlliyi neçə şeyə bağlıdır. Biri, o şəhərdə yaxşı göl olar. Göl, həm nə qədər şəhərə gözəllik gətirir. Məxsusən bu göl, təbii göl olsa, o da laf istisnai bir şey olar. Allah-u Teal bizim şəhərimizə iki dənə yaxşı göl veribdir. Biri Şorabildir, dağın bu tay. Dağın o tayda quru göl, caddənin qırağı. Bu iki dənə gölün qırağında saxtusaz olsa, şəhərə də zülm olub, əhaliyə şəhərə də zülm olub, bu gölün özünə də zülm olub və nişan verər ki, şəhəri düzəldənlərin qəbavəti lap zirvədədir, vəladətləri lap istisnaidir və onlar əmanəti saxlamaqda xaindir, əgər elə bir şey olsa. Kim gəlib oraya yoxun bir şey? O idarələr ki, onların gücü çox çoxdur. Onlardan ayrı idarət qorxeylər. Onlar gəliylər, məhsul da ki, oldu qorxaq. Məhsul ki, yapışdı mizə. O da qorxusundan. Gəliy mücəvvizi verin. Get bu gölün kənarında saxtımanı düzək. Mən burada sərahətən eləm eləyəm. Şorabilin kənarında, ringin içində. Əgər bir dənə bir idarə istəyir orada saxtuman sazı eləyəm. Mən o saxtumanı özüm, öz əlimlə sökəcəyəm. Və siz əhaliyə mükərrəmi Ərdəbildən də istəyəm. Əsli nuraniyə, atəş bir ixtiyara kamilən əməl eləyiz, icazə verməyin ki, sizin şəhərinizin gözün kör eləyir. Həm ağay şəhərdar və həm şura şəhərdə olanlar havasların cəmələsinlər, icazəyə ehdas verməsinlər. Əgər mücəvviz veribsiz, şəmbəni yet şəmbiyə qoyma. Mücəvvizi batil elə. Əgər o idarədən qorxaysan, məni ver qabağa. Batil elə. Aradan apar. Əgər səni çox sıxdılar, istifa ver. İstifa ver. Amma imza vermir.